Kaç tamam, bizim günümüz, rüzgarımız budur. Kardeş, ben yardımlı önden gelmişim. Neçə kilometrelerden yol fark etmişim. Geçmişim ünvan yardım. 4-5 tane uşağım var. İkisi olmaz yaşlı mektebe gidiyor. Geçmişim ünvan yardım istemeye deyibler, yoktur. Sana düşmür. Gelmişim meşgulluk idaresine, meşgulluk idaresinden de bana yola veribler ki deyibler, bu yıl olacak, gelen olacak, ne iş var, ne işine temin edilir, ne deyilir, yola verirler, ne baştan sonra deyilirler. Ben de gelmiş abayla aşağıya uçurmanı verdim. Biraz sizce Fahla Pazarı'na. Fahla Pazarı'nda gözlemiş olsa gideceğim, olmasa da almışım da burada. Güne ne kadar bey buradan pul kazanabilirsin? Öyle olur, hiç kazanmırsan. Olanda olur da bir 15 maat, 20 maat belirsin olur da. İşsizim kardeş, her bir hizmetimi çekip gelmişim. Gelip devletten iş istemişim, deyip iş yoktu. Gelmişim, çıkmışım buraya Fahla Pazarı'na. Günde 15-20 maat. Özüm de atasacağım. Hala getmişik sosyal yardım istemeye, deyiblər ki yoxdur, sizə düşmür. Hal-hazırda bir qoca anam var, evdar qadındır, qardaşımdır, balaca uşaqlı məktəblidir. Heç ünvanlı yardım da verirlər. Cənab prezidentimizdən xahiş edirəm ki, bizə ayrılan ünvanlı sosyal yardımı o başda oturanlara desin ki, bizə də versinlər. Altında maşını olan ala bilir, amma Fəhlə bazarında duran oğlanlar ala bilmir. Günə nə qədər pul qazanırsınız? Günə buradan qazandığımız 15-20 manatdır. Yəni, ondan gələcək evə ev dik, araba dal, maşın al, prav al, qardaş yanıcaq get, nə dalıcaq get, ondan da neyin yatsa, sən onu bilmirsən. 15 manatında, yəni yardımdan bura gəlmişiksə, 10 manatda rastxotdur. Bizə qalan o 5-3 manatdır, onda nə olacaq? Hər şey qalxır. Pensiya bir yandan qalxırsa, 2 manat qalxırsa, ərzaq qalxıb, pensiyanı gəlib hər şeyi üstələyir. Pensiyadan 5 manat millətə xeyir verirsə, ərzaqdan 100 manat özlərinə xeyir gedir. Vəziyyət çox xarabdır, çox pisdir. İş yox, yüz yox. Millət qalıb işdir. Səhər axşama gəlib durad, yanırıq burada, iş yoxdur. Nəyə, ailəmizi nədən saxlayacaq? Necə olacaq, mənim üçün özüm də fikirləşim. Bəy, burada neçə saat dayanırsınız? Burada neçə saat dayanmaq olar? 12 saat, 14 saat. İş rejimi olmadı. İş olmadı, camat gedib işləməlidir. İşləm qalır, ailəyə çörək. Buradan deməli necə olur? Gəlirlər, sizi aparırlar. Nə aparırlar, iş var. Fəhləlik. İş yox, güc yox. Millət axşam çətlərdən gəlir. Bir də orada peraş düşünür. Burada iş yox. Çox çətin məsələ. Vəziyyət çox çətin. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.